Allah. Hardayıq? Məhəmmədlidə şok endirim. Deyir o günü gündən əli Evlərə. deyir, inkişaf eləmiş Məhəmmədlidə. Bəli, bəli. Dostlar, gördüyünüz kimi bu gözəl 4 otaqlı evimiz paket kupçalı, hündür 6, belə deyim də 9 daş kürsülü, gözəl. Dostlar, inanın ki, bura gəldik, bizim nə oldu sahilə? Ürəyimiz açıldı. Hə, vallah. Çünki burada çox gözəl evlərlə rastlaşdıq. İnkişaf edən Azərbaycan Maşallah yaşasın. olsun. Bəli, bəli. Biri-birindən Ay, gözəl deyirsən. evlərlə Təzə lok. qarşılaşdıq. Dostlar, Burada bax belə. mətbəxdir. Bunun gözəl mətbəxti var, 4 otaqlı Burada belə evdir. zalıdır. Burada belə zalı var. 3 dənə yataq otaqlarıdır Turan. 3 dənə də gördüyünüz kimi belə yataq otaqları var. Dostlar, buranın özəlliyi nədir? Qarşısına qədər asfalt yoldur. Mərkəzi kanalizasiyası var. Qarşısına qədər bir daha təkrar asfalt yoldur. Bir də nə var sahilə burada? Burada da bir yataq. Adam var deyir qardaş, ipoteka ilə ev ala bilmirəm. Bəli, Ala bəli. bilmirsənsə, məbləğin yarısını verirsən bu evə. Kreditlə Bu də evin mümkündür. Qiyməti 95 min manatdır. 95 min manatın də indi endirim eləyir. 90 neçə minə, bir 2-3 min yəqin düşür. Düşəndən sonra məbləğin yarısını verirsən, ev sahibi bankla danışır. Yəni özü salır ipoteka, ya qalan pulu banka ödəyirsən. Hamısı qanuni şəkildə, rəsmi şəkildə gedir. Yəni Dostlar, burada belə Bəli. iki otaqlı evlərimiz də var. 60 minə, 58 minə. Bax dostlar, bir dənə bu qapını da keçir. Hə, dostlar, əsas odur, nədir? Burada ürəyimiz açılıb. Bax bu gördüyünüz evlərin də hamısı beləcə satışdadır. 3 otaqlı evlərimiz 88 88 min. min 4 manatadır. otaqlı evimiz 95 min. Bəli. 2 otaqlı evlərimiz 60 min arası dostlar 58 dəyişir. min, bəli. Paket kupçalı. Hamısı kupça ilandır. Bank yolundan da ala biləcəyiniz evlərdir. Kimə maraqlı olsa 050 756 00 47. Bollu-bollu takip atıb neyinin, rəy Aç yazın. qapını.